Türkiyə təyyarələri İraqın şimalında kür çaraqlarının mövqelərini bombalayıb hərbiçilərin sözlərinə görə zərbələr fevralın 17-sində Haftanın deyilən ərazidəki mövqelərə endirilib. Məlumatlara görə yaralıların sayı təxminən 60-70 nəfər olub. Bundan bir gün əvvəl Ankarada törədilən partlayışda 28 nəfər ölüb. Hərbçiləri aparan avtobusun ətrafında minalanmış maşın partladılıb. Türkiyənin baş naziri Əhməd Davutoğlu 9 şübhəlinin həbs edildiyini bildirib. Nazir deyib ki, bu partlayışın arxasında PKK və Suriya Türklərinin Demokratik Birliş Partiyasının hərbi qanadı YPG durur. Bu gün əldə etdiyimiz verilər ışığında, kəskin bir şəkildə bu saldırının Türkiye içindeki bölücü terör örgütü mensuplarıyla Suriye'den sızan YPG mensubu bir kişi bir kişinin birlikte gerçekleştirdikleri ortaya çıkmış bulunmaktadır. 9 kişi gözaltına alınmıştır. Soruşturma derinleştirilerek sürdürülmektedir. Davutoğlu Suriyadakı Kürd qruplaşmalarına qarşı hücumun davam etdiriləcəyini bildirib, amma PKK və Demokratik Birliş Partiyası bu partlayışda əlləri olmadıqlarını deyirlər. Fevralın 18-də Türkiyənin Cənub-Şərqində törədilən partlayışda isə Türkiyə Təhlükəsizlik Xidmətinin azı 6 əməkdaşı ölüb. Bu bölgədə əsasən Kürdlər yaşayır.